Müğənni, caz, xalq musiqisi və muğam janrlarının mahir ifaçısı, əməkdar artist Sevda Ələkbərzadə peşəkar fəaliyyətinə məktəb adlandırdığı Raz qrupunda çıxışları ilə başladı. Gəl sevgilim, gəl, sənsən dumanım, dözmürəm həsrətə, gəl mehribanım. Sevda ecazkarlığı ilə Azərbaycana səs saldı. Sevdanın Kaş ki mən dəniz olaydım, ömrün Allah'a sevgidir, gəl yanıma və digər mahnıları dillər əzbəri oldu. Sevda oxuduğu Qurban adına, Dəli Ceyran, Reyhan və s. mahnılarla gənc nəslə muğamı və xalq mahnılarımızı sevdirməyi də bacardı. Qanat vermədi. Beləliklə, ixtisasca musiqili komediya aktyoru olan özəl səsli Sevdanı hər kəs sevdi və Azərbaycan musiqisinin önəmli bir parçası kimi qəbul etdi. Sevda səsi nəfəsi ilə canlandırdığı məhəbbət kitab deyil, demək ki, sevirəm, əlvida, istəmirəm, söylə yadında mı, hər an qəlbimdəsən, sev məni bu payız, sən yadıma düşəndə, qal sənə qurban, sənsiz, şəbi hicran, ulu vətən, demə və sayını hesabını itirdiyim digər mahnılarının hər birini bir əsərə çevirən ifaçıdır. Günahkar deyildim, yenə o axşam, dinməyən mən oldum, dinənsən sən oldum. Bugün Sevda Ələkbərzadənin adı səhnəmizdə tək çəkilmir. Bacısı Elmira Ələkbərzadə 2000-ci illərdən Azərbaycan estrada musiqisinə xidmət edir və özünə məxsus gözəl repertuarı ilə sevilir. Əsasən Emma kimi tanınan Elmira xanım Həsrət Yağışı, Tənhayam, Neyləyim adlı mahnıları ilə sevilməyə başladı və bu mahnılar da dillər əzbəri oldu. Səhnəmizin Emması bugün İntizar, Valla, Sənə Qurban, Nə Səni, Nə Məni, Azərbaycan, Sevgi Həsrəti və s. kimi mahnıları ilə könlümüzə oxşuyur. Yaradıcılıq bu xanımların qanında canında var. Belə ki, babaları Azərbaycan SSR xalq yazıçısı Əbülhəsən Ələkbərzadə, ataları isə yazıçı və senarist Çingiz Ələkbərzadədir. Allah hər ikisinə rəhmət eləsin. Təbii ki, belə bir ailədən yaradıcı, sənət ruhlu insanların çıxmaması mümkün deyildi. Davamını isə gələcək gətirəcək. Dəyərli sənətçilərimiz, səsiniz dünyanın hər yerindən gəlsin. Yaxşı ki varsınız. Siz bizim sözün əsl mənasında musiqi xəzinəmizsiniz. Hər zaman var olun. Çox sağ olun.